Ramiz Mehdiyevin yeni biznesi. Baxın, bunları biz açıqlayırıq ki, buna bir tarixlərə qalacaqlar. Ola bilər ki, kimlərsə saytlardan, qəzetlərdən yavaş-yavaş bu materialları yığışdırsınlar. Amma mən bunları bir sizlə oxuyuram. Bunları oxuyuram ki, buna bir tarix kimi yada düşsün. Çünki sabah Vüqar Tofiqoğlu bunu təqib altında silərsə, hər biriniz bunu baxırsınız axı. Bunları çox adamlar saxlayırlar özlərində. Həmin videolar, bu bizim paylaşdığımız videolar. Qalır vətəndaşlarımızda. Arxivləşdirilir. Sabah Vüqar Məmmədov olmayacaqsa, bir dənə Mənsum Məmmədov çıxacaqdır, əlindəki o videonu paylaşacaqdır. Bunun üçün biz bunları oxuyuruq. Buna bir tarixdirlər. Buna gələcəkdə bunların hesabı soruşulacaqdır. Deməli, Azərbaycan Milli Elmli Akademiyasının sabiq prezidenti, niyə belə yazırlar bilmirəm, amma bu prezident aparatında İcra aparatının rəhbəri olubdur. Aparatın rəhbəri olub adam. Ramiz Mehdiyevin həyat yoldaşı, Bakı Dövlət Universitetinin kafedra müdürü, Bəxtəvərdən özdə yerləşirə biri ora, biri bura dağıdırlar, ey maşallah, patladırlar. Profesor Mehdiyevə, Qalina, Yuriyevna, Noxanda 42 hektar sahədə meyvə bağı salıb. Verin onu, şəkilini də. Təsəvvür edirsiniz, Azərbaycan vətəndaşı bir sot torpaq tapa bilmir, burada özünə bir dənə balaca daxmat içsin. 42 hektar sahədə meyvə bağı salıb. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən tərtib edilən su qrafikinə görə Qalina Mehdiyevaya bu ilin may-sentyabr ayları ərzində 42 hektar meyvə bağını su varmaq üçün 210 min kub metr su verilibdir. Əslində bu qiymətləri də yoxlanılmalıdır bunların ki, bunlar o pulları ödəyiblər, ödəməyiblər. Çox maraqlıdır bunlar. Qeyd edək ki, daha əvvəl Noxanı qəsəbəsində profesor Qalina Mehdiyevaya məxsus böyük torpaq sahəsinin olduğu barədə məlumat verilmişdir. Kənd Təsərrüfatı Nazirliyinin 2015-2017-ci illər üçün açıqladığı məlumatlarda göstərilirdi ki, Noxanı kəndində subsidiya alan yalnız fikir verir. Subsidiyanı verən Kənd Təsərrüfatı Nazirliyidir. Bu günlərim İnam Kərimov istintaqa cəlb olunmalıdır burada. Ondan izahat alınmalıdır. Ki, sən kənd təsərrüfatının inkişafı üçün subsidiya ayıran bir qurum sən həm də. Kimlərə veribsən subsidiyanı? Hani sənin sahibkarların? Sahibkarlarına baxın siz bunu. İki fermə təsərrüfatı olubdur cəmi. Subsidiya kənd təsərrüfatından cəmi Noxanı. İki dənə şirkət subsidiya alıb. Bu qədər milyardların sahibi olanlar hətta dövlətin pulundan gedirlər, özləri üçün yenə öz xeyirlərinə istifadə edirlər. Yəni, sənin milyardın var da, sənin milyonların var da, sənin nəyin yoxdur ki? O şeyin sözü olsun deyə bir donuzun çatmır. Amma görün, nəyin illər? Öz pullarına toxunmurlar, gedirlər Kənd Təsərrüfatı Nazirliyinə, nazirə təzik edirlər, nazirdə subsidiya alırlar. Onlardan biri Mehdiyevə, Qalina Yuriyevnaya aiddir, yəni 113 hektar, bayaq üstdə 42 hektardan gedir söhbət. Fikir verindir. Aşağıda daha çox rəqəm çıxı ortalığa, 113 hektar. Digər isə onun oğlu Mehdiyev Teymur Ramiz oğluna, 42 hektarda odur, məxsus olub. Rəsim məlumatlara baxanda, görürük ki, fikir verin ha, bu iki şəxsdən, yəni bu anabaladan başqa Noxanıda bir dənə də olsun adam subsidiya almayıb. Təsəvvür edirsiniz siz. Bir nəfər belə subsidiya almayıb. Bu da əslində o deməkdir ki, Noxanı ərazisində kənd təsərrüfatı işi ilə məşğul olan bir sahibkar olmayıb. Və yaxud da olubsa da dövlətin nəzarətindən kənar olub. Dövlətin qayğısından, nəzarətində yox, qayğısından kənarda olubdur. Çünki niyə? 113 hektar 1, 42 hektar 1 anabalanın ərazisinə, mülkünə Kənd Təsərrüfatı Nazirliyi subsidiya ayırıb. Su qrafikində göstərilir ki, hazırda Noxanı qəsəbəsində su növbəsində olan bir neçə fermer təsərrüfatı var. Qeyd etdiyimiz kimi 42 hektar Qalina Mehdiyeva, 100 hektar Afeyn Everton
131 hektar isə Mərəndi MMC-yə məxsusdur. Məlumat üçün qeyd edək ki, Mərəndi MMC-nin də Ramiz Mehdi ailə üzvlərinə məxsus olduğu bildirilir. Hazırda MMC-nin dövlət büdcəsinə fikir verin. Cəmaatın 5 manat borcu olanda basıb gözünü çıxardılar, bunlar. Vergi orqanları 5 manat borcun olsun, görsən başı onu açır bir. Bir dükandan gəlirlər, gedirlər mağazindən. Hə, kassa aparatına sən tutan pultu almışam, 3 manat vurmamışam. Tutdular mı? Tutdular. 600 manat cərmə var, cərmə var. Cərmələdilər. Mərəndi MMC-nin bu il Novxanda 100 hektar ərazidə üzüm bağına, 31 hektar ərazidə zeytun bağına sahib olduğu deyilir. Vergilər orqanlarına 571 min 21 manat 4 qəpik vergilər borcu var.